Bu gün futbolla Azərbaycan millisi 2022-ci il Dünya Çempionatının seçmə mərhələsində növbəti maçına çıxacaq. Bu Gianni Di Biase-nin rəhbərlik etdiyi komandamızın ilk ev oyunu olacaq. Açılış maçında İtaliya da Portuqaliya 0-1 hesabı ilə düzən kolleksimiz bu dəfə doğma meydanında Serbiya seçməsi ilə qarşılaşacaq. 3 gün əvvəl Qətər millisinə 1-2 hesabı ilə məğlub olduğumuz görüş isə yoldaşlıq xarakteri daşıyırdı. Assallar dünya çempionatının ev sahibi olduqları üçün A qrupunda müsabiqədən kənar mübarizə aparırlar. Yalnız zədəli məhəl Mustafazadənin vəziyyətindən narahat olan baş məhcici 24 yaşlı müdafiəçinin taleyinə oyun ərəfəsində aydınlıq gələcək ni bildirib. Digər futbolçuların maça hazır olduğunu deyən italyalı mütəxəssis nik billiyini qoruyub. Io credo che vedendoci una volta ogni İki səfər oyunundan sonra Bakıda ilk maçımıza çıxacağıq. Bu iki qarşılaşmada bəzi keyfiyyətlərimizi göstərə bilərik. Təbii ki, bəzi çatışmazlıqlar da oludu. Bunları aradan qaldırmağa çalışacağıq. Serbiya fiziki baxımdan çox yaxşı kollektivdir. Əlbəttə çətin olacaq, amma əlimizdən gələni edəcəyik. Meydana çıxacaq heyət nə edəcəyini yaxşı bilir. Futbolçular bu gözəl bayraq üçün mübarizə aparacaqlar. Oyun 0-0 hesabı ilə başlayacaq və daha yaxşı nəticə üçün var gücümüzü ortiya qoyacağıq. Percontə rəqəmdə irəstə, la mentalitetə sərvə çox çətin rəqibdir, başqa düşməli iki yolların komandasında böyük oyunçular oynayır, amma yenə də biz xəzax 100% əlimizdən gələni eləyəcəyik, çalışacağıq ki, yaxşı nəticə verək, çünki ə, bizə heç it nə itirməyəcəyik, çünki bizə lazımdır ki, çıxmaq, maksimum məşqsin sözünü yerinə yetirmək çalışacağıq ki, qələbə qazanaq. Serbiyalılar da Küləklər şəhərinə gəzməyə gəlməyiblər. 2 oyunda 4 xal toplayan Draqan Stoykovicin komandası evə qələbə ilə qayıtmağı planlaşdırır. Düzdür, Serbiyalı mütəxəssis onları çətin oyunun gözlədiyini deyib. Buna rəğmən 56 yaşlı çalışdırıcı 3 üç xal üçün meydanə çıxacaqlarını vurğulayıb. Wonderful stay for us. Yes, we yaxşı təşkilatlanmış komandaya qarşı oynayacağıq. Boşabuş oyun gözləyirəm. Raqib fiziki baxımdan da hazırlıqlıdır. Bizə çətinlik törədəcəyini gözləyirik. Əsas hədəfimiz qələbə olacaq. Final mərhələsinə getmək istəyiriksə, qalib gəlməliyik. Azərbaycan millisi istənilən komandaya problem yarada bilər. Lakin 3 xal qazanacağımıza inanıram. Biz Azərbaycanın Portuqaliyaya qarşı görüşünü izləmişik, planlı komandadır. Baş məşqçiniz də tanıyırıq. Bizi aqressiv maç gözləyir. Amma biz öz oyunumuza köklənmişik və uğur qazanacağımıza inanırıq. Meydanda əlimizdən gələn edib qalib gəlməyə çalışacağıq. Gedi dəchi Azərbaycan-Serbiya matçı Bakı Olimpiya stadionunda keçiriləcək. Maçın start vaxtı saat 20:00-də səslənəcək.